Səhnəmizin ekstravagant müğənnisi, əməkdar artist Elza Seyidcahan canlı efirdə işlətdiyi kəlmələrlə yenidən gündəmə gəlib. Elza Seyidcahan Xəzər TV-də yayımlanan hər şey daxili verilişində dilə gətirdiyi fikirləri ilə müzakirə obyektinə çevrilir. Sənətçi dincəlmədən çalışdığını çox maraqlı bir müqayisə şəklində dilə gətirib. Stad, bir dəfə sual verdilər ki, qəbir daşınıza nə yazılmasını istərdiniz? Dedim ki, at kimi işlədi, it kimi yaşadı. Statın sonu. Proqramda daha sonra söhbət yenicə xalq artisti almış sənətçilərdən düşür. Seyidcahan mikrofonu əlindən yerə qoymayaraq fikirlərini bu cür davam etdirib. Stad, Röya Ayxan da bu silsiləyə daxildir, o da it kimi yaşayır, o qədər çalışırıq, yoruluruq ki, dincəlmirik. İnsan biraz işləyər, sonra dincələr. Biz sənət adamları isə bunları etmirik, dincəlmədən çalışırıq. Statın sonu. Qeyd edək ki, Elza Seyidcahanın səsləndirdiyi qeyri-adi müqayisə sosial media tərəfindən bir mənalı qarşılanmayıb. Onlar əməkdar artisti bu fikirlərinə görə tənqid atəşinə tutublar.